Adətən nə qonşudan qalma geri. Bəy gəlin bahalı avtomobildə getməli düşüncəsi. Toylar başladı, hər şey qaldığı yerdən davam edir. Operativ qərargahın məhdudiyyəti aradan qaldırması valideynlər ailə həyatı qurmağa hazırlaşan cütlükləri sevindirdiyi qədər bəy gəlin maşınlarını kiraya verən sahibkarları da sevindirib. Sözün həqiqi mənasında bu bazarda da canlanma baş verib. Müxtəlif seçimlər, fərqli qiymətlər. Bəy gəlin maşınının seçilməsi, bəzədilməsi bilirsiniz ki, həm də zövq məsələsidir. Bəylə gəlin öz zövqünə, istəyinə uyğun bu cür avtomobilləri seçirlər və bəzirlər. Qeyd edeyim ki, burada kataloq da var və kataloqa gələn şəxslər baxır, öz istəklərinə uyğun sifarişlərini verirlər. Daha sonra isə əvvəlcədən qeyd edeyim ki, müəyyən miqdarda məbləğ də ödəyirlər. Artıq toy günü isə gəlib istədikləri avtomobili götürüb toy mərasimlərini keçirə bilirlər. Müsahibim deyir ki, artıq hər kəs növbəyə yazılıb. Təklif etdiyimiz maşınlar çoxdur, amma müraciətlər də az deyil. Ən çox maşın S-klaslı, bir də Chrysler-lərdir. Qalem var, zöv günəndir, xanım. İndi Chrysler həmişə modda olubdur. Modda olan maşınlar. Allaha şükür, tələbatlar üzə var. Get-gedə görürsən canlanma var. Avtomobillər güllərlə bəzədilir. Təbii ki, bu da qiymətlərə təsir edir. Təbii güllərdən istifadə olunur. Öz gül düşənlərimiz var, gül düşənlərinin. Təbii güllərdən kimin zövqü nə istəyir o? Artım yoxdur, təsir eləmir. Elə həmən qiymətdə də qalır. 80 manatdan başlayır, 150 manat, 200 manat. Baxın maşının markasına da. Bəlkə də kimlər üçünsə avtomobilin markasının, hansı formada bəzədilməsinin, nə rəngdə olmasının əhəmiyyəti böyükdür. Amma görünən odur ki, qarşıdakı günlərdə istəyə uyğun maşın tapmaq elə də asan olmayacaq. Eyb yox, əsas olan təməli qoyulan yeni ailə həyatında xoşbəxt olmaqdır. Bilurə Mikayılı Şükür, Verdiyev, Telesəhər.